Aha. Deməli bugünkü dərsimiz Albaniya 3 7-ci əsrlərdədir. Düzdürmü? Buradan biz çayları da çəkərək, deməli bu Kürd çayı üzrə görünən çəkək. Bizim Ha, bu deməli hansı çaydır? Kürd. Düzdürmü? Gür, o da Aras. Araz. İndi əvvəlcə bir balaca Albaniyanın erkən orta əsrlərdə tarixi coğrafyasından danışaq. Yəni ki, Albaniyanın vilayətləri, Albaniyanın idarəetmə forması, yəni bunlar haqqında danışaq. Deməli, Albaniya inzibati cəhətdən deməli, qavarlara və nahanglara bölünürdü. İnzibati cəhətdən qavarlara və nahanglara bölünürdü. Bunlar hansılardır? Məsələn, Uti vilayəti vardı orada, sonra Girdman vilayəti vardı, Arsaq vilayəti vardı, Sünik. Bunlar hamısı Albaniyanın sağ sahilində yerləşmişdi. Yəni sağ sahil Albaniyasında yerləşmişdi. Kürdən cənub ərazilərdir. Sağ sahil deyəndə Kürə nəzərdə tutulur. Yəni Albaniya, Kürdən cənub Albaniya, Kürdən şimal Albaniya. Eradan əvvəl 5-ci əsrə qədər Albaniyanın siyasi mərkəzi olub, deməli, sol sahil Albaniya. Çünki burada Qəbələ şəhəri yerləşirdi. Qəbələnin də yerini qeyd edək burada. Deməli, Qəbələ şəhəri burada yerləşir. Aydındır mı? Yani. Ha burada, təxminən buralarda Qəbələ. Ama məsələn, deyək ki, 444-cü ildən sonra da Vaçenin vaxtından sonra, ikinci Vaçenin Bahçenin. vaxtından sonra hara köçdü? Berdi'ye getir. Berdi'ye. Pardon. Yəni, Bərdəyə köçdü. Aydındır? Bərdə də təxminən bax bu Göyçə gölün bax bu aşağı hissəsi var ha, bax bu hissə. Buradan götürülür, gətirilir bura, Kürə yaxın ərazidə, bak burada. Aydındır? Bu Evet. üç qucaq var ya, bak bu üç Neden qucaq ərazinin qovuşduğu yer. Burada yaxın yerdə, təxminən bak buralarda. Beyləqan yerləşir. Beyləqan bu aşağı tərəflərdə. Bunun Göyçə gölünün üst tərəfinin, elə bir Qəbələ ilə paralel Göyçə gölünün elə bir üst tərəfinə yaxın, bak buralarda. Yerləşir hansı şəhər? Gəncə şəhəri. Aydındır. Bunu mən ümumi deyirəm ki, biləsiniz. Yəni şəhərlərin yerlərini tapa biləsiniz. İndi Albaniyanın vilayətlərinə baxsaq. Məsələn, bax indiki Gəncə, Şəmkir, Bakı ərazilərdə belə deyək. Bu ərazilərdə yerləşirdi Girdiman vilayəti. Girdiman. Aydındır. Sonra bundan aşağıda, bak təxminən bu ərazilər, bak böyle Kürü de öz tərkibine alarak, burada yerleşirdi demeli Şakaşeyn vilayeti. Şakaşeyn de içinde Nahang, Uti Nahangı. Yani Şakaşeyn ümumi bir vilayetti, onun da içinde Uti Nahangı var. Uti de hemsinin bak bu ərazide yerleşirdi. Kürü de içine alırdı, Bərdə de onun içine düşürdü. Bak bu ərazilər demeli Uti yerləşirdi. Bak, Kürü de öz içine alırdı. Kür ərazisini. Onun da deməli bir hissəsi Uti idi. Şimdi çatdım nə demək istəyirəm? Bak, elə Kürün cənubunda, Kürün bak bu orta axarında Uti vilayəti yerləşirdi. Aydındır. Sonra bak bu ərazi. İndiki Kürdən masanın cənubda Urti Girdimandan aşağıda Uti vilayəti. vilayəti. Birden de aşağıda. İndi Beyləqan falan var ha. Bak Beyləqan bir tarafı Beyləqan'a düşür. Mil düzüne. Şu narazın birleştiği yere. Bir tarafı da indiki deyək ki Masallı Lənkəran Astara. Bak buralara düşür. Burada da yerleşirdi Kaspiyana veyahut da sonradan Paytakaran adlanacak. Kaspiyana veyahut da Paytakaran. Aynı. Balasakan, Paytakaran. Aha, eyni şey. Evvel Kaspiyana adlanır. Sonradan Paytakaran adlanır. Aydındır. Soruşsak ki, mesela Arsak harada yerleşir? Arsak bak burada. Elə bir Uti bura değil. Mesela bak bu palasa da buradan bura kadar. Baştan bura kadar Uti vilayetidir. Düzdür mü? Uti'nin altında yerleşirdi Arsak. Aydındır. Arsak. Ve bura ise Sünik adlanırdı. Aydın oldu. Bir de deyirəm. Bak bu Kürün yuxarı tərəfləri. İndiki Gədəbəy, Qazax, Gədəbəy, Tovuz, bak bu ərazilər. Burada Girdiman vilayəti yerləşirdi. Girdimandan aşağıda yine Kürün cənubunda Ümmi Şakaşen vilayəti yerləşirdi. Şakaşenin özünün de bir hissəsi Uti. Uti vilayəti. Aydın da bak bu hissə, bak gördüyünüz bak bu hissə var. Bura hamısı Şakaşendi.
Ama bunu yani bu üçü ayrı, Sakaşen ayrı da öyleydi. Onlar birbirinin tərkibində olan bir şey idi. Sakaşen'in tərkibində utu. Sakaşen'in tərkibində utu. Aydındır. Və uti Kür sahilində yerləşir. Uti vilayəti Kür sahilində yerləşir. Uti'dən aşağıda yerləşibdir Paytakaran. Uti'dən aşağıda Paytakaran vilayəti yerləşir. Aydındır. Səsi xayişiyle bağlayın orada. Bu hissedə Paytakaran yerləşir. Sonra ondan sonra deyək ki, Paytakaranın Uti'dən elə bir ki, Kür çayının sahilində yox, ondan belə cənub-qərbə doğru da belə deyək. Burada yerləşib Arsaq. Arsaqdan da aşağıda indiki Naxçıvan filan Zəngəzur bu ərazidə də yerləşib Sünik vilayəti. Aydın oldu mu sizə bunlar? Bəli, mən. İndi dərsləri elədikcə daha da aydın olacaq. Albaniyanın sol sahilində isə yerləşib məsələn Qəbələ. Bax bu hissədə Çola. Çola, Lipina. Lipina, Çola. Təxminən bax bu ərazidə. İndiki kusar filan. Kambisena bax bu indiki. Qəbələ, Təkil, Lipina, Çola. Kambisena. Aydındır. Bu ərazidə yerləşib. Sonra Şəki vilayəti olub burada. Qəbələnin yanında Şəki vilayəti olub. Aydındır. Bax bu Albaniyanın sol sahilində də olub. Çola, Lipina, Qəbələ, Kambisena və s. vilayətləri olub. Aydındır. Deməli, bir daha təkrar edirəm. Albaniyanın sağ sahili. Arsaq, Uti, Paytakaran və Sünik adlı nahanglara bölünüb. Arsaq, Uti, Paytakaran və Sünik adlı nahanglara bölünüb. Ondan sonra o nahangların özləri də qavarlara bölünürdü. Aydındır. Məsələn də, indi bayaq dedində Şakaşena, ondan sonra deyək ki, Girdiman. Aydındır. Bak, bunlar da nədirlər? Bunlar da deməli qavarlar. Yazıda qalsın. Sonra, Almanya'da qara cəmatı deyirlər Ramik. Ramiklər. Qara cəmatı. Mənim bu inzibati bölgünü səhsənlər eləmişdi, düzdür. Bu qavarlar nədir o? Bu inzibati bölgünü səhsənlər eləmişdi. Yox, səhsənlər eləməyibdi. Sasanlı eləməyibdi. Yox. Yox. Sasanlı eləməyibdi. Bu əvvəldən olubdu Albaniyada. Aydındır. Albaniya Arşaklər sülaləsi. Albaniya Arşaklər sülaləsinin hakimiyyətindən sonra bölündü. Bəli, Albaniyada Arşaklər sülaləsinin hakimiyyətindən sonra. Aydındır. Bax, bu inzibati bölgülər yaranmışdı. Aydındır. Könül xanım. Bəli, mənim aydındır. Könül xanımdan soruşuram. Eşitməmişsiniz. Səs kəsildi. Neysə. Bir daha da istəyirsiniz yazın bura. Yəni görə bilərsiniz də. Bax. Deməli nələrə bölündü? Nahanglar. Bir də qavarlar. Düzdür. Qavar. Nahanglar özləri qavarlardan ibarət edir. Nahanglar dediyi hansılardır? Məsələn də sağ sahil Albaniyasında. Arsaq. Bəli. Nahanglar yəni nəhənglər də. Eləmi nəhənglər. Bəli. Nəhənglər. Yəni ərazi cəhətdən nəhənglər. Özdə yer yerimizdən. Sasani imperiyası nəhənglərə bölünürdü. Ha, yəni biləsiniz. Sasani imperiyasının özü də nəhənglərə bölünürdü. Yəni biz indi o dərs keçəndə orada deyəcəyik. Deməli, Arsaqdır, Utidir, sonra hansılardır? Paytakarandır. Paytakaran, Sunik. Sunikdir. Yerlərini də göstərdik. Bir daha da mən göstərirəm. Yenə də çaşqınlıq olmasın. Bax, Sunik buradır. Deməli, indiki Naxçıvan Zəngəzur ərazidir. Utik. Bax, bu ərazidir Utik. Göstərim, burada yazım biləkdə. Sakasenlə bir yerdə, Sakasen ərazisində daxildir. Şakaşen də onun içindədir. Aydındır. Şakaşen də onun elə bil, onun içindədir. Fikrini çatdı. Sonra Girdiman, bax, bu ərazidir. Paytakaran, bax, gördüyünüz bu ərazidir. Bu ərazi, Paytakaran da əvvəldə Kaspiyan adlanır. Ondan aşağıda isə yerləşib Arsaq, bax, buradır. Fikrini çatdı mı? Yəni, bunlar da, deməli, nahanglar. Amma onun da içində balaca-balaca qavarlar olub. Qavarlar. Kim çatır? Məsələn, Şakaşen qavardı ondan sonra. Bu bir tərəfdə deyək ki, Kambisena bu məsələn qavardı. Aydındır. Bir sıra qavarlardan ibarət olubdur. Sol sahilində, sol sahilində, Albaniya sol sahilində deyək ki, Çola, Lipina, Kambisena. Şəki, Kambisena. Şəki də həmçinin. Kim çatır? Qəbələ, Lipina, Çola, Kambisena. Bax, bu vilayətdə Albaniyanın sol sahilində olub. Kim çatdı mı? Bu da belə.
Sonra Ramik qara cəmaət idi, bir də Albaniyanın bu dövrdə Albaniyada xırda və orta feodallara nə deyirdilər? Həm Albaniyada, həm də o dövrdə azadlar. Bəli. Azadlar. Feodallar, azadlar. İri feodallara deyirdilər, patriklər. Patriklər. Azadlar. Patriklər. Patriklər. Belə. İndi gərək Albaniyanın siyasi tarixinə.